Əqli qüsurlu əkiz bacılar şiddətə və işgəncələrə məruz qalıblar. Bu barədə bugün TV-yə xəstələrin bacısı Mənzərə Salmanova bildirib. Onun sözlərinə görə bacılarının bədəninin müxtəlif nahiyəsində işgəncə izləri var. Ailənin çəkib göndərdiyi video materialı olduğu kimi təqdim edirik. Mən Salmanova Mənzərə Qəməndər qızı Tovuz rayon Əlmərdanlı kənd sakiniyəm. Mənim iki dənə anadan gəlmə nit qüsurlu bacılarım var. Onları anam tez rəhmətə getdiyinə görə digər bacım Firəngiz Salmanova saxlayıb qulluq eləmişdi. Fevral ayında mənim bu bacım rəhmətə getdi. Mənim onun yas yerinə yığılan Eyyubova Aidə Qəməndər qızı, Hacıyeva Rahilə Qəməndər qızı. Bunlar bizim mənim bacılarımdır. Bunlar yas yerinə gəldi. Bir Rahilə Moskvada yaşayır, Aidə Bakıda müəllimə işləyir. 64 nömrəli Əhmədli məktəbində dərs keçir. Onlar gəldi, bu yas yerinə yığıldı. Mən onlara himayəmə götürmək istədim. Aidə ilə Rahilə mə razılaşmadılar. Bizim aramızda mübahisə düşdü. Mən ondan sonra məni o ata evinə qoymadılar. Mən o 3-4 ay Rahilə saxladı. Rahilə 3-4 aydan sonra heç kimə bildirmədən onları Qazax dərxanasına atıb, Moskvaya çıxıb gedibdi. Ondan sonra mən getdim bunları axtaranda, Venera, onların baş həkimi Venera mənə vermədi bunları. Bu xəstə bacılarımı mən götürmək istədimsə də, mən ondan Venera mənə dedi ki, sən haraya getsən də mən onları sana verməyəcəm. Kimə götürmək istəyirəm? Baş həkim Veneradan öz xəstə bacılarımı istədimsə də o imtina elədi, vermədi, hətta mənə dedi ki, get haraya istəyirsən şikayət elə. Mən 3-4 ay ərzində onları ala bilmədim. Qazax prokuraturasına, Tovuz rayonu prokuraturasına hər yerə şikayət elədim. Ancaq mən onları ala bilmədim. 3-4 aydan sonra mən Tovuz rayon prokuraturasının köməkliyindən təzdən onları ala bildim, ancaq mən gedəndə gördüm ki, mənim bacılarım bu dərəcədə döyülüb, onlara əziyyət verilibdi. Mən istəyirəm ki, bütün media, bütün hər yerə bu yayılsın, onların qisası yerdə qalmasın.